Biden-dən ultimatum kimi bir açıqlama. Dünya o yerlərə gedir ki, artıq burada yeni dünya düzəninin qurulduğu açıqca görünməkdədir. Putin hakimiyyətdə qalmamalıdır. ABŞ prezidenti Joe Biden Varşavada Varşava'da çıxışı zamanı deyib ki, Vladimir Putin Ukraynaya qarşı geniş miqyaslı müharibəsinin məqsədləri barədə yalan danışır və hakimiyyətdə qalmamalıdır. Ağrı bir rəhbəri vurğulayıb ki, Putin'in de-nasifikasiya ittihamları yalandır və Ukrayna prezidenti Vladimir Zelenski demokratik yolla seçilir. O Zelenski Yahudidir, atasının ailəsi Holokost zamanı nasistlər tərəfindən öldürülüb. Putin isə özündən əvvəlki bütün diktatorlar kimi gücün qalib gələcəyinə inanır, Biden deyib. <coughs> maraqlı bir açıqlamadır, son dərəcə maraqlı açıqlamadır. Biz Zelenskinin Yahudi olduğunu bilirik. Bu axda burdan dəfələrlə danışmışıq və Zelenskinin dərin dünya dövləti tərəfindən dəstəkləndiyi haqqında iddialarımız olub. Zelenski Yahudilərə müraciət eləyəndə dünya dərin dövləti, Yahudi dərin dövləti Zelenski haqqında müsbət fikirdə olduğunu və Zelenskini dəstəkləyəcəyini demişdik. Amma Baydenin Zelenski Yahudi dir, atasının ailəsi Holokost zamanı nasistlər tərəfindən öldürülüb, Putin isə bir diktatordur. <coughs> eee, sözləri biraz bilmirəm, yersiz və rabitəsiz gəldi mənə. Yəni Zelenskinin Yahudi olması Zelenskinin bir üstünlüyüdürmü əcəba? Yəni üstünlüyü mü sayılmalıdır, hesab olmalıdır? Zelenski zaten şücaətlidir, döyüşkəndir, zaten ölkəsinin başındadır, zaten dünyanın təqdirini qazanır. Yəni illah Zelenski Yahudi olduğu üçünmü bir ay seçkilik var, yoxsa Ukrayna xalqının maraqlarımı əhəmiyyətlidir? Məncə Ukrayna xalqının maraqları əhəmiyyətlidir. Zelenski Ukrayna xalqının maraqlarını öndə tutduğu ölçüdə dəyərli de və əhəmiyyətlidir. Zelenski Yahudi olduğu üçün ayrıca əhəmiyyətli olmamalıdı. Davam eləyədi informasiyə Amerika prezidenti Ukrayna xalqına da müraciət edərək bildirib ki, Ukrayna xalqı öz millətini və bütün azad insanları birləşdirən fundamental demokratik prinsiplər uğrunda mübarizə aparır. Mənim Ukrayna xalqına mesajım Ukraynanın xarici işlər və müdafiə nazirliyinə nazirlərinə çatdırdığım mesajdır. Biz sizinləyik və nöqtə. Putin bu müharibəni bitirə bilər və bitirməlidir. Mənim həmçinin Avropaya da mesajım var. Rusiyadan qaz asılılığını dayandırmaq lazımdır. Ağevin rəhbərliyi bildirib, Bayden çıxışının sonunda deyib ki, Putin hakimiyyətdə qalmamalıdır. Biz tam çıxışların mətnini oxusaq, daha aydın görə bilərik ki, Bayden nə demək istəyir. Daha aydın tərcümə eləmək olar. Keçkə bizim o imkanlarımız olsaydı və bu dünya liderlərinin, proseslərə təsir ediyən insanların Harda nə dediyini anından anına olduğu kimi xalqımıza əks eləttirib şərh verə biləydik keşke. Amma o imkanlar olmadığı üçün burdan da çox maraqlı məqamlar meydana çıxıb. Ukrayna xalqına müraciət edib, Bayden və <coughs> Avropa müraciət edir. Siz qazdan asılılığı dayandırın deyir. Qaz qaz məsələsini artıq Rusiyadan kəsmək lazımdır Rusiyanı tam məhv eləmək üçün. Hərlə də onun hazırlıqlarına başlanıb artıq məyən gəlişmələr var. Biz də burada onlarla xəbər oxumuşuq. Eyni zamanda Putin hakimiyyətdə qalmamalıdır. Elə deməkdir ki, Putini çevirliş gözləyir, Putini zəhərləmə gözləyir, Putini ölüm gözləyir. Artıq Amerika və dünyanın bütün ciddi dövlətləri və onların kəşfiyyat strukturları Putini Rusiyanın başından rədd etmək uğrunda çalışırlar. Biden bunu açıqsa deyib.